Mayın 24-də Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan Elektron Hökumətin İnkişaf Mərkəzinin təşkilatçılığı ilə Proaktiv Xidmətlərə adlı MyGo portalın təqdimat mərasimi keçirilib. Əsas məqsəd Elektron Hökumətin İnkişaf Mərkəzi tərəfindən ərsəyə gətirilən və reaktiv xidmətlərdən proaktiv xidmətlərə keçidin əsasını qoyan MyGo layihəsinin təqdimatı portalın mahiyyəti, üstünlükləri haqqında ictimaiyyətin məlumatlandırılması olub. Tədbirdə müxtəlif dövlət qurumlarının rəhbərləri və informasiya texnologiyaları üzrə məsul şəxsləri, maliyyə institutlarının, o cümlədən elektron və rəqəmsal texnologiyalar, innovativ xidmət təklif edən özəl sektor və startap nümayəndələri, beynəlxalq təşkilatların rəhbər şəxsləri iştirak ediblər. Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlar dövlət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev qonaqları salamlayaraq Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin ölkəmizdə elektron dövlət quruculuğu sahəsində həyata keçirdiyi İstasional islahatlardan görülən işlərin dövlət vətəndaş münasibətlərində yaratdığı üstünlüklərdən danışıb. Həmçinin müvafiq fəaliyyətin təmin edilməsində digər dövlət qurumları ilə birgə məqsədyönlü işlərin həyata keçirildiyi diqqətə çatdırılıb. Elektron Hökumətin İnkişaf Mərkəzi Publik Hüquqi Şəxsin direktoru Fariz Cəfərov MyGo portalının təqdimatını edib. Bu istiqamətdə görülən işlər, sistemin imkanları və perspektivdə nəzərdə tutulmuş məsələlərlə bağlı məlumat verib. O bildirib ki, qabaqlayıcı hökumət konsepti əsasında hazırlanmış portal şəxsi kabinetə əsaslı olacaq və vətəndaşlara reaktiv xidmətlər göstərəcək. Qeyd olunub ki, portal cari ilin 1 iyun tarixindən fəaliyyətə başlayacaq. Vüqar Qurbanoğlu, Vüsal Vidayədoğlu, Əfqan Bolatlı, Azərtac.